Ha, deməli belə. Yenə bir usta səhlənkarın ucbatından ala yarımcıq bərbat gündə tikilmiş bir kürənin təmirinə gəlmişik. Bizim kürənin əvvəli bax belə bu formada və işləməyən bərbat bir formada izolyasiyasız açsız düz tökdülər bura ki, indi işləyəcəkdir. Da fikirləşmirlər ki, bu elə yox. Belə olmalıdır, izolyasiyası yerində üstündən duzu polu da bax bu cür olmalıdır. Qabağın izolyasiya eləmişik. Qaldı bir dənə, üstün söküb yenidən izolyasiya elədi. Fiber radialının izolyasiya bax belə olur. İzolyasiya açılır altından. Şurədə üstündən duz. Bizim duzumuzdur, duzu qoyulur üstündən. Üstündə də kərpic. Kürəmizin yuxarı hissəsi bu formada izolyasiya olunur. Duz verilir, duzdan sonra izolyasiya, izolyasiyadan sonra üstünə qum verilir. Başı çıxmayan, düzəldə bilməyən ustanın tikib yarımcıq qoyub getdiyi kürədir. Sizinlə sonluğum paylaşacağım demişdim. Bu dəqiqənin özündə bu kodda 150 dərəcə isti yığılmışıq. İndi pişirənlərdə içində pişən şeyin pişmiş formasında çəkib paylaşacağım sizinlə.